Balınç İnternet Televiziyasının rəhbəri Əziz Orucovun mənzili əlindən alınıb. 2007-ci ildə Akkor şirkətindən uzun müddətli kreditlə aldığı bir otaqlı mənzili elə Akkor özü jurnalistin əlindən qeyri-qanuni yol aldı. Karantin dönəmində şəhərdə olmayan jurnalistin yoxluğundan istifadə edən Akkor rəhbərliyi əllərində mənzilə girmək üçün heç bir rəsmi sənəd olmasına baxmayaraq, evin qapısını qıraraq mənzilə daxil olub açarını dəyişiblər. Redaktor və ailəsi isə hazırda öz mənzillərinə girə bilmirlər. Sifarişli formada bu əməli etməklə kimlərsə ölkədə faktiki xaotik vəziyyəti gərginləşdirmək niyyətindədir. Mən mənzilimin qarşısına gəlmişəm, mənim amma mənzilimin karantin günlərində Akkor tərəfindən gəlib zamoku dəyişdirilir. Bundan bu karantin vəziyyətindən istifadə edirlər. Mənim mənzilimin, görürsünüz mü? Mənim mənzilimin gəlib dəyişdiribdilər qapısını. Zamokunu dəyişdiribdilər. Qapını dəyişdirərkən bu hissələri burada lom salıbdılar, aralayıbdılar qapını. Və beləliklə də bu Akkor hansı ki karantin müddətidir, karantin müddətini özü üçün lazım olan bir qaydada dəyişdirməklə, özünə lazım olan formada işlərini görməklə məşğuldur. Çünki mənim mənzilimə aid hər hansısa bir məhkəmə qərarı yoxdur. Mənim mənzilim 45 kvadrat metr, bir otaqdan ibarət mənzildir. 45 kvadrat metr, bir otaqdan ibarət Abşeron Gənclər Şəhərciyində yerləşən mənzildir. Bu mənzillə bağlı hər hansı bir məhkəmə qərarı yoxdur. Akkor tam öz başınalıq eləyərək bu hərəkəti eləyibdir artıq. Əslində bu Akkor şirkətinin mənzil sahiblərinə qarşı etdiyi birinci qanunsuz əməli deyil. Şirkət dəfələrlə mənzil sahiblərini müxtəlif bəhanələrlə evdən çıxarmış, evi üçüncü, dördüncü şəxsə satıb. Hazırda Əziz Orucovun da mənzili 27 min manat dəyərində satışa çıxarılıb. Baxmayaraq ki, Orucov indiyə kimi bu mənzilə 21.650 manat kredit ödəyib. Sumqayıt yolunun üstündə yerləşən Abşeron Gənclər şəhərciyidir. Bu şəhərcik Akkor tərəfindən inşa olunaraq vətəndaşlara kreditli formada verilmişdir və daha sonra burada yaranmış olan problemlərdən yana Akkor çox saylı insanların mənzillərini əllərindən almaqla məşğuldur. Çünki bu mənzilləri Akkor bir nəfərin əlindən alıb digərinə satmaqla yenidən küllü miqdarda vəsait əldə eləyir. Hal-hazırda mən indi yaxınlaşıram öz mənzilimə. Mənim də mənzilimlə bağlı məhkəmə qərarı olmadan, bunu çox net olaraq vurğuluyuram, məhkəmə qərarı olmadan, dəyərli izləyicilərimiz, Akkor mənə məxsus olan bu mənzilin gəlib açarlarını dəyişdiribdir. Baxın, Akkor 11-ci blok. Karantin günlərində bunlar gəlibdilər, mənzilin qapısını bu formada möhürləyibdilər. Nəsə yapışdırıbmışlar burada, ancaq komendant sözü oxunur faktiki olaraq. Və burada gətirib yapışdırdıqları kağıza peçat vurubmuşlar. Arayışlar üçün Akkor'da yerləşən bu mənzili Akkor qeyri-qanuni olaraq əlimizdən alır. Qapının zamokunu dəyişdiribdilər. Gördüyünüz kimi qapı açılmır artıq. Zamok artıq bunlar tərəfindən dəyişdirilibdir. Qapıya zor tətbiq edilərək görürsünüzmü? Bax, burada qapıya zor tətbiq edib arasına nəsə salıbdılar, qapını qanırıbdılar. Beləliklə dəyişdiribdilər qapının qıfıllarını. ...45 kvadrat metrlik bir mənzilimdir. 21.500 manatdan artıq indiyənə qədər mən bura ödəniş eləmişəm. Və bu mənzili Akkor tam öz səlahiyyətlərindən istifadə edərək qeyri-qanuni şəkildə mənimsəyibdir. Xatırladım ki, Akkor tikinti şirkəti keçmiş baş prokuror Zakir Qaralovundur. Hansı ki, yüzlərlə ictimai siyasi fəalın jurnalistin həbsinə birbaşa əmr verib. Bu həbslər vasitəsilə kimlərinsə çörəyinə yağ çəkib və o kimlərinsə vasitəsilə ölkədə at oynadıb. İndi isə jurnalistin bir otaqlı mənzilinə göz dikib. Qaralovun bu hərəkəti ölkədə yarım milyondan artıq auditoriyaya sahib bir kanalın rəhbərini susturmağa hesablanmış bir qərar olaraq çox gülünc addımdır.
acizliyin son həddidir. Postundan yenicə vurulmuş Zakir Qaralovun məqsədi nədir? Quyruq acısı çəkərək keçmiş baş prokuror jurnalistin evini əlindən almaqla nəyə nail olmaq istəyir? Hər halda Zakir Qaralovun nə o bir otaqlı evə, nə də onun puluna ehtiyacı var. Onsuz da illərdir oturduğu postun yaratdığı imkanlar vasitəsilə korrupsiya yolu ilə milyonlar qazanıb və qazandırıb. Əziz Orucov kimi isə yüzlərlə Azərbaycanın qeyrətli oğullarını bir imzası ilə məhbəsə göndərib. Hazırda ölkədə Zakir Qaralovun və onun müavinlərinin sayəsində 100-dən çox siyasi məhbus var və bu göstərici beynəlxalq aləmdə Azərbaycanın nüfusuna ciddi ziyan vurur, təzyiqlərə məruz qoyur. Zakir Qaralovun isə taxt tacından endirilməsinə baxmayaraq, hələ də qılıncının dalı da qabağı da kəsir. Əziz Orucova qarşı edilmiş bu qeyri-qanuni hərəkət isə bunun bariz nümunəsidir.